Salam. Oktyabrın 24-üdür. Saat 10:16-dır. Mən səs yazmağa başlamışam. Deməli, bugün 5-ci gündür. Özümü narahat hiss edirəm. Belə. Narahat hiss edirəm deyir də, nəsə edə bilirəm, xəstələnmişəm. Nəyə görə xəstələnmişəm bilmirəm. Belə bir viral xəstəliyim yoxdur. Viruslarla bağlı deyil. Hər hal bilmirəm. Belə yorğunam. Əzginəm, nəfəs doğru düzgün ala bilmirəm qəribə şəkildə. Belə amma bir xəstəliyim yoxdur, viral bir xəstəliyim. Ən azından simptomları yoxdur. Belə. Qaldı. Vaxt keçmir. Açığı. Nəsə istəyirəm bugün tez qutarsın. 5-ci günün gecəsidir. Gün də qutarmır Allah aşkına. Mənim də yuxum yoxdur ki, yatım. Ola bilər birazdan yatdım. Mən nədən danışmalıyım? Əslində mənim danışacağım çox şeylər yoxdur. Narahat olduğum bəzi şeylər var. Mən institut məni çox yorur. Mən həvəsli deyirəm institutda. Mən ürəyimdə o qədər enerji yoxdur ki, hər gün instituta gedim, qayıdım. Oradakı müəllimlərlə rəftar edeyim. Amma hamının Allah'a şükür polna enerjisi var. Narahat oluram. Bir sözümü çox pis istəyirəm bəzən. Otururam belə bilmirəm. Tükənmiş kimi istəyirəm. Hər şey formalizmlə irəli gəlir. Elə hiss edirəm. Yəni, məsələn, mənim instituta getməyim, orada uzun müddət qalmağım, oradakı müəyyən qayda qanunlara riayət eləməyim, cəmaatla subordinasiya qaydalarına uyğun danışmayım. Hamısı bunlar formalizmin müəyyən belə nüanslarıdır. Bilmirəm, siz bunu hiss edirsiniz mənim sözlərimdə ya yox. Mən də formalizmdən xoşum gəlmir. Məndə bu bürokratiyanın kompleks strukturuna qarşı olan nifrət, daxili nifrət onsuz da var idi, amma Hüseynlə yaxın dost olandan sonra Hüseyndə lap bunun qabarıq olduğunu hiss eləmişdim və necəsə o mənə də hopdu. Yavaş. Amma mən bu dəqiqə elə Hüseyn nə qədər nifrət edirəm, mən də o qədər nifrət edirəm bürokratiyaya. Ona görə bu tipli belə kompleks və bu kompleksliyin heç bir faydası olmayan yerlərdə olanda bağışlayın, mən nəfəs ala bilmirəm deyə. Həqiqətən bu arada ala bilmirəm. Özümü narahat hiss edirəm deyirəm. Ona görə belə edirəm ki, nəfəsim çatsın. Belə yerlərdə nəsə ürəyim sıxılır. Sabah Hüseyn demişdi, gələrəm. Sabah 6-cı gündür. Bilmirəm, gələcək, gəlməyəcək. O da yazmışım, cavab verməyim. İnşallah gələr. Gəlməsə də ona xoş günlər. Bilmirəm, bəlkə də cavab edib bir səs yazıram. Mən ona yazmışam çox əvvəl evə qaydanda. Artıq saat 6 idi deyəsən. 4 saat da əvvəl. Belə. Özümü narahat hiss edirəm. Bolca ağlamaq istəyirəm. Ağlaya da bilmirəm. Bilmirəm, inşallah hər şey yaxşı olar. Mən çox yorulmuşam, həqiqətən. Yəni, bir insan nə qədər çalışa bilərsə, o qədər çalışır. Belə deyim. Və bunun qarşılığında heç nə əldə eləmirəm.
Çox yorulmuşam, bilmirəm. İnşallah hər şey yaxşı olar, bilmirəm. Yaxşı olmasa belə yaxşı xatırlanmaq istəyirəm. Ən azından müəyyən qruplar tərəfindən, müəyyən qruplarca yaxşı xatırlanmaq istəyirəm. Ürəyimdə belə bir arzu var. Biraz Hüseynlə danışım, əziz dostumdan. Belə onun özümlə necəsə paralelliyinin olduğunu bilirəm. Mənə xoş gəlir bu. Belə, sadəcə bunu deyə bilərəm. Necə Hüseyn yaxşı adamdır. Əvvəllər bizim tanışlığımızın müəyyən bir dövrü vardı. Orada oturub fikirləşərdim ki, Hüseyn mənə görə elə xasiyyətləri vardı ki, onlar doğru deyildi, xoşuma gəlmirdi. Əminəm ki, məndə olan bəzi ünsürlər də Hüseynin xoşuna gəlməyib. Sonra müddət dəyişdi, daha doğrusu müddət ötdü, müəyyən bir müddət. Mən hiss edirəm ki, Hüseyn daha da həyata dərin baxır, dərin yanaşır. İnan mənə o qədər xoşbəxt edir. Mən bundan bir əvvəlki kursda çox qırılğan hiss edirdim deyə özümü. Heç kimə bağlanmağı doğru qəbul eləmirdim. O dövrdə çox izolyasiyanın doğru olduğunu düşünürdüm və elə izolyasiyadaydım da. Amma indi izolyasiyada deyirəm. Hüseynlə çox rəftar edirəm sözün əsl mənasında. Bu inanılmaz mənə yaxşı təsir edir. İnanılmaz. Necəsə bu məni qırılğan edir. İnanın heç bilmirəm. Yəni bu dəqiqə, məsələn, sabah Hüseyn mənə bir belə parşömen söyüş yazsa WhatsApp-dan, hər halda mən dəhşət narahat olaram. Amma qoy belə də olsun. Arada belə şeylər də olmalıdır. Arada belə şeylər də olmalı deyən yerdə bunu necə demək istəyirəm, fikrimi tam açım. İnsan bəzi adamlardan asılı olmalıdır. Bəzi adamlar asılı olunacaq qədər yaxşıdırlar. Doğrudurlar, əxlaqlıdırlar. Doğru hərəkətlər icra ediblər. Necə ki, Hüseyn mənim gözümdə icra edib. Belə. Sadəcə bunları deyə bilərəm. Ona xoş gün arzulayıram. Hər hal səsimə qulaq asar. Böyük ehtimal. Çünki o qulaq asır həmişə demək olar. Əslində mən biraz başqa şeylərdən danışmalıyam. Prosta danışmıram. Niyə danışmadığımı da özüm də bilmirəm. İstəmirəm. Nəsə onsuz da başlarım deyirəm. Cümləyə başlanğıcda elədiyim səhvlər elə mənə ələ verir ki, mənim başım nə qədər qarışıqdır. Mən nəsə kifayət qədər narahatam. Çox yüklü bir gün keçirirəm, Allah şükür olsun. Ona görə elə bu səs də belə yüklü və intrikatdır. Heç nə, belə şeylər. Bilirsiniz, mən bir dənə də nüansa toxunum. Əslində bunu da eləməyəcəm, amma eləyirəm. Bir nüansa toxunum. Böyük ehtimal sonra səsimi bitirəcəm. Çünki artıq danışmaq istəmirəm. Cavan adamlarda heç danışmayacağım bundan. İstəmirəm. Nəsə boş-boşuna danışacağam. Heç nə, belə. Sonlandırım videomu yavaş-yavaş. Yaxşı olar inşallah hər şey. Mən çox çalışıram. Yəni o qədər çalışıram ki, o nəsə yaxşılıq yaratmalıdır.
Nəysə belə. Elə bilirəm bu səs mənim yadımda çox qalacaq. Mən ya bu səsə çox qulaq asacağam. Nəsə elə hiss edirəm. Çünki mənə elə gəlir. Nəsə bu da belə səs oldu. Qeyri-adi. Burada olduğum otaq qapqaradır. Bu Nərimanovda bir pəncərəm var, bir də bir balkon kimi yer var. Yalnız oradan işıq gəlir. Evin bütün işıqlarını söndürmüşəm. Həmişə belə olur onsuz da gecə vaxtı. Mən xoşlamıram belə işıqlı yer. Belə qalmışam belə öz-özümdən tək-təkinə. Sadəcə yorulduğumu bilirəm. Mənə doğru davranmadıqlarını bilirəm. Haqsızlıq gördüyümü bilirəm gün ərzində və artıq narahatam da. Bunu necə ifadə edə bilərəm? Belə. Belə şeylər. Bir də Rahim səni çox istəyirəm. Həqiqətən. Nəsə belə. Belə şeylər. Başım dəyib bilmirəm. Özünüzə yaxşı baxın.